Bakının Nəsimi rayonunda Zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Paytaxt sakini Bünyamin Şabanov idarə etdiyi Toyota markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirərək İslam Ağayevin idarə etdiyi Hyundai markalı avtomobili vurub. Hyundai isə eyni markalı digər avtomobilə dəyib, idarə etmədən çıxan Toyota daha sonra Rasim Məmmədova məxsus VAZ-2106 markalı minik avtomobilinə dəyib. Qəza nəticəsində VAZ-2106-nın sürücüsü Rasim Məmmədov xəsarət alıb. Hadisə yerinə Nəsimi rayon polis idarəsinin və yol patrul xidmətinin əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır.